Hər bir xəstəliklə mübarizə onun profilaktikasından başlayır. Ən son tibbi xəbərlər və məlumatlar. Yüksək ixtisaslı həkimlər. Sağlamlığınızın qəyriyyəsinə vaxtında qalıb. Tibb aləmindəki son yeniliklərlə sağlam yaşamaq həftə içi 5 gün, saat 10:50-də invaziv kardioloq Rəsim Məhəramovun təqdimatında İctimai Kanalda. Sağlam yaşamaq üçün əlinizdən gələni əsirgəməyin. Psixoloji mərkəzinin rəhbəri, defektoloq loqoped Ayşən Nejavaeva bu dəfə autizm spektr pozuntusu haqqında danışacaq. Autizmli uşaqlarla davranış necə olmalıdır? Gülmisdə autizm sindromlu uşaqların cəmiyyətə inteqrasiyası necə aparılmalıdır? Bütün bunlar haqqında Ayşən xanımla maraqlı söhbətlərimizi qaçırmayın. Çox uzatmadan bugünkü mövzumuzu ə anonsuna bir fikir söyləyəcəm. Autizmlə bağlı biz bu gün danışacağıq. Bilirsiniz ki, bu çox aktual bir məsələdir və bütün ailələrdə autizmlə bağlı bir kimlərdə yoxdursa və təzə ailə qruplarsa, cütlər təşviş yarana bilər. Məsələn, mənim övladımda autizm ola bilərmi və ya da kimdəsə ailədə ilk övladı deyək, autizmdirsə bu sual səsləndirəcək. Növbəti belə deyək də ikinci uşaqda eyni ilə autizm ola bilərmi? Kimi suallar var? Ümumiyyətlə autizmə yanaşma necə olmalıdır? Müalicəsi necədir və ə, autizmlə müalicə almış bir eh pasiyenti, bir uşağı, bir övladımızı dəvət etmişik studiyamıza. O da burada təqdim edəcək, amma əlbəttə ki ə, öncə mən çox dəyərlı qonağımızı, dəfələrlə bizim studiyamızın qonağı olmuş Ayşən xanımı təqdim edirəm məmnuriyyətlə bir daha. Beləliklə, Birlik Psixoloji Mərkəzinin rəhbəri, defektoloq, loqooped Ayşən xanım Nəcəfova. Salam. Salam. Hoş gəlmisiniz. Çox sağ olun. Biz bu gün autizm haqqında danışırıq. Autizm haqqında az və ya çox bir məlumatlar var. Hətta bunu biz müzakirə də etmişdik, amma səbəblərindən gəlin birinci başlayaq. Başlayaq. Deməli, e, səbəbləri üzərindən e, ümumi BPD araşdırmalar e, o genetikadan çox uzaqlaşıblar. Hı -hı. Adətən məntiqi səbəblər daha ön plana çıxardılıb autizmin BPD meydana gəlməsinə səbəb olan e, amillər. E, əvvəl bu hal hazırda studiyada oturmurduq və studiyada olan bu işıqlar. Əvvəl hər yerdə yox idi. Ancaq indi hətta evlərimizdə belə spot işıqlardan biz istifadə edirik də, yəni o adlandırdığımız həmin işıqlardan. Sonra ə, əvvəllər başqa cür qazanlar olurdu. Bizdə indi Tefal tərkibli ə, qazanlar, tavalar daha çoxdur. Bütün bunlar ə, təbii ki, o sinir, stress bunlar öz yerində. Bunu bəzi səbəblərə e, aid edilir ki, ananın hamiləlik dövründə keçirdiyi streslər və yaxud da sistem psixologiyasında bəzi ağırlıqlar hansısa gəlir bir uşağın üzərinə düşür. Ümumi, yəni autizmin elə bir səbəbi yoxdur ki, tutaq ki, hər hansı bir, bir insanda D vitamini azdır və kalsium çoxdursa, hə, bu bu autizm sindromudur. Yəni bunun orqanik bir göstəricisi yoxdur. Ə, tamamilə ə, psixoloji səbəbləri var və dediyim kimi ə, həyatımıza son dörəmlər girmiş olan o dediyim kimi o spotlar kimi və bu kimi bədəndə o nüanslar səbəb göstərilir. Yəni bu o bir Sokratın bir sözü var, deyir ki, mən onu bilirəm ki, mən heç də bilmirəm. Hı -hı. Mən özüm ə, artıq 10 ilə yaxındır ki, məs autizm sindromu sindromunu araşdırıram və Bunun üçün belə xariciyə çıxıb üst tutmuşam. Ə, bu autizm sindromlu uşaqlarla və yaxud da böyük yaş şəxslərlə çalışıram və davamlı olanlara üsiyyət də oluram. Ə, hər dəfə yeni şeylər öyrənirəm və hər dəfəsində bir daha əmin oluram ki, o alimlərin o araşdırdığı genetika məsələsi deyil. Həqiqətən də düşünürəm ki, mən yəni praktikama belə əsaslanaraq bunu deyirəm ki, doğrudan da mantiqi amillər daha çoxluq təşkil edir. Nəinki dediyim kimi ə, genetik faktor burada öz sözünü göstərmir. Yəni demir. genetik xəst, ə, xəstəliklər qrupuna aid deyil. Deyil. E, çünki Hı -hı. dediyim kimi bunu həm praktika məsaslanıb deyirəm, bunu həm dünya araşdırmalarına bəde əsaslanıb deyirəm və siz o əvvəldə bir yaxşı bir nüansa toxundunuz. O adətən valideynləri yanlış bildiyi doğrulardı və e, daha doğrusu doğru bildiyi, yanlışlar. doğru bildiyi yanlışlardı ki, e, deyirlər ki, e, dünya, ailədə ilk uşaq autizmdirsə, mütləq şəkildə və ya ki, 100%-dən çox faiz, belə də 50%-dən yuxarı mütləq şəkildə ikinci uşaq autizm sindromu ilə dünyaya gələcək. Belə bir hal yoxdur. Hı -hı. Bu tamamilə dediyim kimi təsadüfdür. Ötən verilişimizdə də biz e, bu barədə danışanda Hı -hı. mən xatırlatmışdım, çünki bu xəstəliyi Elmi nöqteynəzərə nə qədər danışsaq da qismən anlaya bilər tibbi təhsil olmayan deyək ki insanlar və bu məsələdən xəbərsiz insanlar. Amma bir film vardı, o Raymond, yağış adamı. O film çox gözəl bir autizmli insanın həyatını rahat şəkildə göstərir və çoxdan bir filmidir. Mən ə, bilirəm ki uşaq yaşlarında izləmişdim o filmi. Yenə də ə, istəyənlər izləyə bilərlər, aktualdır. Ə e, orada bir insanın out sözü bu belə deyək, cəmiyyətdən izolyasiya olunması və bir nöqtəyə, bir küncə evin, bir küncünə sanki məcazi anlamdadır elə sıxılması vəcə ailə üzvləri ilə də təmasda olmaması və s. kimi nüanslar var idi və durmadan eyni hərəkətləri edirdilər. Burada e, bu qopmanı, yəni həssaslığın tamamilə aradan qalxmasını necə bərpa etmək olar? Yəni bir mütəxəssis kimi bu fikirləri sizdən alaq. E, əvvəla deyim ki, təəssüflər olsun ki, mən o filmə Bir də bunu 2-2 qrupa bölək. Aha. Bir peşəkarca buna yanaşmadan, Aha. bir də ailə üzvləri necə edə bilərlər. Tamam. Deməli, əvvəla etiraf edirəm ki, mən o filmə tam şəkildə baxmamışam bir çox filmləri izləmişəm. Onu mütləq yaddımda saxlayacam, efirdən sonra izləyəcəm. Bu bir. İkincisi. Ə, ümumi belə də həssaslıq səviyyəsi autizm sindromlu uşaq ə, şəxslərdə, uşaqlarda var. Bu bizim hər birimizdə zətən rastlana gələ bilər, rastlana bilər. Bəzilərimiz var ki, hansı bir musiqi dinləməyi xoşlamırıq. Bəzilərimizsə əksinə çox xoşlayırıq və yaxud da bəzilərimiz, məsələn, mən özüm səs küylü ortamda daha yaxşı <coughs> nə isə öyrələ bilərəm. <coughs> Nəinki səssiz ə, səsdir bir şəkildə nə isə oxuyub amma mənim beynimə batmır heç bir <coughs> şəkildə. Yəni bütün bunlar biz bunu əslində verişlərinizin belə demişdik, autizmni hər birimizdə var zaten. Sadəcə o, faiz nisbəti var o öz yerində. Həssaslığa gəlincə isə bu uşaqlar bunu əslində başqa sindromlarda da aid eləmək olar. E, eyni zamanda autizm sindromlu uşaqlara <coughs> ki ailədən çox şey aslıdır. <coughs> Ailə ilk növbədə övladını qəbul etməlidir. Kobit dindən desək ə normal dediyimiz uşağa necə yanaşırıqsa, hər hansı bir məhdriyətli uşaq övladımıza maksimum eyni dərəcədə yanaşmalıyıq. Yəni bir uşağımıza əgər biz məcburiyyət, yəni uşağı döymək və ya uşağa hər hansı bir şiddət göstərməkdən söhbət getmir o uşaq bizim bizim övladımızdır və biz onun valideyniyik. Uşaqlarımıza bəzən məcbur edirik ki, yox bu gün mütləq şəkildə məktəbə getməlisən, özünü yaxşı hiss etməlisən də imtahanın var və yoxsa ki, bu gün biz e, bir elə bir yerə gedirik ki, sən məs bu ayaqqabını geynməlisən, başqa ayaqqabını geynmək olmaz. Hı -hı. Və bunu autizm sindromu dediyimiz uşaqları da aid etməliyik. Biz e, deyirik ki, dediyim kimi bir çox sindromlarda elədiyimiz səfi mə autizm sindromundadır eləyirik və hansı ki, fərq qoymamalıyıq. Yəni. Fərq qoymamalıyıq. Dediyim kimi maks bizim fərq qoymamalıyıq. Təbii ki, bəzi dünyalar var ki, hə, orada o fərqi biz hiss etdirməliyik məcburuq yaxşı mənada. Autizm sindromu dünyada o sindromlardan biridir ki, yeganə o belə deyək də, o yendirin biraz e, dediyim kimi, bunu yanlış alqılamayaq. Yəni bunu sevmir, yəni tumarı sevmir. Məcbur bəzi şeyləri əks etləməli. Çünki autizm sindromlu uşaqların deyillər ki, məsələn, göstəricilər hazırlardı ki, hə, biz deyək ki, uşağınızda autizm sindromu ola bilər. Hawçun sindromlu uşaqları biz görə bilərik ki, ancaq eyni köynəyi geyinirlər və valideyn bu köynəyin hər rəngini alır, nə bilim, hər ölçüsünü alır ki, uşağın bunun başqasını geyinəndə narahat olur. Axı biz bunun əksinə getməliyik. Bunu getdikcə o, biz ona daha çox tabe oluruq, daha çox tabe oluruq və o dediyiniz nüans gəlib qalır. O bir tərəfdə qalır. Biz onu özümüzdən ayırırıq, çox fərq qoyuruq, o da özünü bizdən ayırır avtomatik olaraq. Qarşılıqlı münasibətdir. Mhm. Mhm ə valideynlər evdə qismən söylədiniz ki, bax bunları eləsinlər, amma bir məsələ var. Bir cümlə vurğuladınız. Dediniz ki, hər birimizdə var faiz nisbətindədir. Uşaq yaşlarında nəzərə alsaq ki, bu çox az yaşlıdır. Deyək ki, ünsiyyət qabiliyyəti hələ formalaşmayıb, tam olaraq belə bir adekvat bir rahat şəkildə oturub danışmır. Birinci necə müəyyənləyətmək olar ki, burada autizm var. Oradan başlayaq. Tamam. E, i̇kinci məsələ e, uşağın xarakter xüsusiyyətiyə bağlı olan e, cəmiyyətdən izolyasiya olmuş insanlarla autizmləri necə diferensiasiya etmək olar? E, bunun üçün inklüziv təhsil çox yaxşı məşq olur. Məsələn, o ikinci sualınızın ikinci hissəsinə ona mm -hmm. belə deyim, e, qısa bir şəkildə cavab verəsəm. Deməli, e, autizm sindromlu uşaqları, o bizsiz nədir məsələ? Bizdə e, təəssüf ki, belə bir fikir formalaşıb ki, 3 yaşına qədərdir və uşağımın hələ autizm diaqnozu qoyulmayıbsa, nə olsun ki, çağırdanda baxmır. Mənim uşağım autizm sindromlu deyil. Hı -hı. Autizm sindromu vacib deyil ki, 3 yaşını gözləyər, 4 yaşını, 5 yaşını. O artıq internet təsiridir. Hər şey əlimizin altındadır. Hı -hı. Girib baxa bilərlər ki, tutalım ki, atıram, yəni rəqəm olaraq bizim 5-6 aylıq övladımız var və biz bilmək istəyirik ki, 5-6 ayında uşaq nələri bilməlidir. E, maksimum 5-6 ayında uşaq, yəni ən maksimum, e, demə müddəti deyirəm ki, 5-6 aylıq uşaq anasını, atasını səsinə tanımalıdır. O altını istadanda ağlamalıdır, acanda ağlamalıdır, anası, atası belə uzaqlaşanda onun üçün darxdığı üçün ağlamalıdır. Bu kimi nüanslar sizin artıq baxırsınız ki, yoxdur. Siz artıq o həycan təbiliini özünüz üçün çalmalısınız və gedirsiz Nəvropa patoloqa müraciət eləyə bilərsiz pediatra, psixoloq, nev defektoloqlara. Bu o demək deyil ki, sizin övladınıza o dəqiq diaqnoz qoyulacaq və ya hutda. Bundan şübhələnirsə, o dəqiq dərslərə başlayacaqsınız. Hı -hı. Siz ilkin profilaktik tədbirləri artıq evdə necə formada görə bilərsən, onu öyrənəcəksiniz. İndi bizim o uşaqlarımız, o bizim birlik psixoloji mərkəz olaraq devizimiz var ki, autizm mütəxəssislərlə autizm deyil. Biz öz özümüzü demişik və arxasına dayanırıq nəyə görə? Çünki maksimum vaxtında və düzgün şəkildə edilən müdaxilə nəticəsində ki, bunu bir azdan e, o verilişin irəliləyən döqələrində Yusufda da görəcəksiniz ki, həqiqətən də çox gözə çarpan bir irəliləyişlər baş verir. Bunu çox vaxtında. Bunu bütün həkimlər deyir, nevropatoloqlar öz sahəsi üçün deyir, pediatrlər öz sahəsi üçün, efektuoloqlar, psixoloqlar da eyni formada. Nə qədər ki, vaxtında dəmiri isti istidir, döyəcəyi, daha yaxşı nəticə əldə edəcəyi. Bu vaxt nə vaxtdır? vaxtı dediyim kimi, yəni 3 yaşı gözləməsinlər. Hı -hı. Artıq müəyyən dediyim kimi, indi mən 5-6 ayından və ən aktual nüanslardan birini vurğulayıram. Baxa bilərlər, dedim ki, internet təsiridir. 1 yaşında təq ki uşaq var, nələri bilməlidir, nə formada olmalıdır. Artıq sizdə o bədemə deyək orada 10 dilema verilibsə uşağın o 10 on dilemanı onun da bilməlidir. Yox, məcburi deyil. Ancaq ki sizdə orada 10 belə də etapdan artıq 3-ündə 4-ündə bir problem varsa, siz artıq belə həyecanlanıb siz həkimə müraciət etməlisiniz. Həkim dediyim, yəni iynə dərməndən söhbət getmir pediatrımıza, naraz bir nevropatoloqa və yaxud da məsələn bizim mərkəzdə Birliyə Psixoloji Mərkəzdə hər 3 filialımızda autizmə meylli testləri var. Gəlib onlardan və qeyd əlavə qeyd üçün deyim ki, yalnız və yalnız fevralın 1-inə qədər tamamilə ödənişsiz konsultasiya günlərimizdir. Yaxınlaşıb ondan yararlana bilərsiniz və yaxud da ölkədə işini bilən yeterli qədər mütəxəssislər var. Onlara yaxınlaşa bilərsiniz, amma illaki yaxınlaşın. Yoxsa ki, oturum hələ 3 yaşına var, flan kis 3 yaşında danışıb Əmən Nəvəs 4 yaşında danışmışdı. O vaxtı ailələr geniş idi. O vaxtı texnologiya bu qədər həyatımıza girməmişdi. O vaxt da həqiqətən münasibətlər var idi, indi yoxdur. Uşaqlarımızı parka aparırıq. Baxırıq ki, ayaman sürüşür, yəni o sürüşkənin o e, işi odur da, zaten uşaq oradan çıxsın, sürüşsün. Ona belə baxırıq ki, ayaman birdən yıxlar, ay sürüşəndə orası əzdilər, burası əzdilər. Amma əvvəl elə deyildi. Uşaqlar dünyaya gəlirdi böyüyürlər. Belə sözə sürüşüb yıxılarsan. <laughs> sürüşüb yıxılarsan, hmm. bəli. Yəni biz axı hamımız yıxıla-yıxla böyümüşükdə sözün həm mənəvi, həm də fiziki anlamında. Biz hmm. onlar uşaqlarımıza imkan vermirik, üstə gəldə otururuq ki, yox filankəs 4 yaşında danışıb, mənim uşağım 4 yaşına danışa bilər və autizm bayaq dediyim kimi psixoloji səbəblərdən yaranır. Hı -hı. Psixoloji və həyatımıza girən yeni nüanslar səbəbindən yaranır. Autizm uşaq dünyaya autizm ola bilərmi ki, o gəldə. uşaq vaxtı dey böyük yaşlarda da yaransın? Yox, yox, yox. Autizm sindromu özünü ilkin vaxtlardan göstərir. Autizmin ilkin əlamətləri olaraq göstərir. Dədim ki, tutaq ki 5-1 yaşında uşaq 2 sözünü deməldir və ya da 1 yaş 1 ayında artıq yeyib ilk dünvanlı sözünü deməldir. Ən maksimum şəkildə deyirəm. Bunlar təbii ki tez ola bilər, nə gözəl sizə. E, bütün bunlarda artıq biz problem görürsə, biz nitqləngiməsindən psixinkişaf ləngiməsinə psixi və ən əsası autizmin ilkin əlamətlərinə biz artıq şübhələnməliyik ki, bu autizm ilkin əlamətləri gedib Asperger spektr pozuntusu və daha kainər vəziyyətinə gəlib çıxmasın. Hmm. Belə, bu arada siz vurğuladınız, mən bir daha təkrər edirəm. Hı -hı. Fevral ayının 1-inə qədər Hı -hı. ödənişsiz konsultasiyanız Bəli, var. Bəli, yalnız, yalnız Fevral ayının 1-inə qədər. Birinə qədər deməli, yalnız bütün yalnız. valideynlər diqqətli olun övladlarınızı hər hansı bir ödəniş ə, həyata keçirmədən Hı -hı. yaxınlaşa bilərsiniz və övladınızı belə deyək də sağlamlıq nöqteyi-nəzərən bax bu səbəkdə, yəni defektoloq, loqoped kimi Əlbəttə Ayşən xanım, bir nəzərdən keçirsin, əgər net qüsuru varsa, əgər davranışında bu müəyyən ol problemlər varsa, şübhə varsa ən azından mütləq gətirin və bunun üçün də bir ödənişə ehtiyac yoxdur. Və 3 filialınız var dediniz. Bunlar Bəli. Bakıda yerləşir üçü Bəli, də. Bəli, hər üçü Bakı şəhərindədir. Biri Azadlıq metrosunun düz çıxışındadır, biri Əhmədli metrosunun çıxışındadır, biri də Xırdalanda Af Yaşayış kompleksində. Və siz bir daha vurğuladıc onu mən xatırladıram. Bir Hı. qonağımız olacaq. Mən başdan da anunsetmişdim. Yusuf adında bir övladımız. Autizmlə əziyyət çəkmişdi, çəkirdi. Hı, bəli, çəkirdi. Amma müalicədən müalicəsi nə qədər davam etdi? E, bir, bir çəkdi təbii ki, bir hardasa 2-ə yaxın çəkdi. 2-ə yaxın çəkdi və e, artıq müalicəsinin nəticəsini mən burada başqa bir ifadələr işlətməyəcəm. Siz özünüz şahid olacaqsınız. Biz dəvət edəcəyik. sujetimizi izleyek sonra devam edirik söhbətimizə qaldığımız yerdən. Artıq mən də burada əyləşdim çünki mənim sol tərəfimdə bizim bəhs etdiyimiz artıq autizmindən qurtulmuş ə, övladımız var. Yusuf, xoş gəlmisən Yusuf. Çıxsan. Bir öz möhkəm danış. Çıxsan. Necəsən? Ya Yaxşıyam. Neçə yaşın var sənin? 12. 12 yaşım var. Hı. Hmm. Böyüyəndə kim olacaqsan? Böyüyəndə usta olacam. Usta olasan inşallah. Çox yaxşı ustalaracsən özdə. Tikib qurmağı çox həvəslidir. Eləmi? Kompüter. Hə. Kompüter ustası. Artıq keçdi, yaxşı başdır. Hə. İndiki e, müasir zamanda. Bəli, Lego ilə oynamaq da çox yaxşıdır. Bəli, indi müasir dövrdə Computers. bu informasiya əsridir də, bu kompüter texnologiyalarına həvəsli olmaq bu təbii bir haldır, normaldır. Hə. Bir az danışaq Yusuf. Bacın qardaşın varmı? Mənim qardaşım var. Var. Neçə qardaşım var? 1 dənə. 1 qardaşım var. Burdan izləyirlər bizi. Baxırlar mı bizi televizorda? Nə, baxırlar yəqin. Baxırlar. Mən dəqiq baxırlar. Amma yəqin olmaz. Təvazökarlıq həqiqətən də bu bu yaşlı uşaqlarda təvazökarlığı görmək çox xoşdur. Əslinə qalsa mən diqqət yetirirəm Yusufa. Autizmli uşaqların göz təmasında bir problem olur. Daimə bir büsr olur. Onlar insana baxanda gözünə baxıb bilmir, başqa Hı -hı. bir istiqamətə baxır. Amma Yusuf maşallah bayaqdan çox rahat şəkildə danışır, söhbət edir. Yusufla deməli doktor, bizim ilk tanışlığımız ə çox uşaq yaşlarında təsadüf eliyirdi və ə, anası gəldi və dedi ki, Aşə məmən mən çox axtarmışam belə inanılmaz bir şəkildə və çox belə özü də deyir ki, çox aqressiv şəkildə gəlmişdi məmə xatırlaması deyirəm, hə çox dəqiq xatırlayıram. Yəni sizi deyiblər, mən gəlmişəm. Heç nə istəmirəm, nə danışmağını istəmirəm o Yusufun belə aqressiv və e, tərəfləri var idi ki, danışa bilmirdi, dürtkini ifadə eləyə bilmirdi. O belə de, o, digər belə de, xoşa gəlmə arzu olunmaz belələtdən nüanslar və s. dedi heç nə istəmirəm. Sadəcə olaraq 5-6 hərfi bu uşaq öyrənsin. Sadəcəcə mən bilim ki, bu uşaqdan səs çıxıb bilər və yox da nə isə anlayə bilər. Baxtım özümə də biraz məsuliyyət yüklədim. Dedim ki, Narahat olmayın, Anastasiya xanım bu arada burdan salamlayıram. Anasını da, atasını da çox gözəl və övladına güvənən valideynlər idilər. E, dedilər ki, dedim ki, narahat olmayın, vallahi öyrənəcək. İnanın ki, 3 dəşdən sonra idi, artıq Yusuf hərfləri öyrənmişdi, iki sözləri deməyə başlamışdı, ik hərfləri şuurlu şəkildə hamısını ayırırdı. 10 yaşlarında etibarən. Yo, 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 çox uşaq e, yaşlarındaydı. Uşaq yaşlarında. Hə, 4-5 yaşımız var idi biz Yusufla tanış olanda. Hı. Və artıq bu gün ümumi təhsildə Yusuf təhsil alır. Yusuf neçənci sinifdə oxuyursan? altı. 6-cı. Üzr istəyirəm, həmişə qarışdırıram ya 5-ci, 6. Altı. Artıq 6-cı sinifdə təhsil alır. Yəni bütün digər fənləri də öyrənir. Bütün uşaqlar kimi 3 aldığı dərslər var, 5 aldığı dərslər var. Əsas riyaziyyatdan, riyaziyyatdan necədir? Aranız necədir yəni? Yaxşıdır. Yaxşı. Çünki sən e, kompüter e, mühəndisi dedin. O bilirsən ki, o riyaziyyat da artıq riyaziyyat çox əhəmilidir. Yəni o beynin, o təfəkkür Amma bu prinsipiallıq çox xoşuma gəlir. Hı. Əm öz güvənə, özü də əmin olmaq və birbaşa mən filan kəs olacağam və artıq istiqamətimi müəyyən etmək e, çox önəmli bir şeydir, hə? Bəli. Amma sən tam bir e, professor kimi cavablar verirsən, bax. Yusufu görməklərini ona görə istədim ki, valideynlərinin e, Həmişə deyirəm ki, bunu bütün mənim konsultasiyamda olan valideynlər bilir. Çıxanda qapıdan deyirəm ki, deyirəm xahiş eləyirəm, mənə yox övladınıza güvənin. Mənə güvənmək lazım deyil. Çünki mən 5 gündən sonra olmaya bilərəm və yaxud ansız da bir indi xaricdə ola bilərəm, neyə bilərəm. Övladınıza güvənin, xahiş eləyirəm. Burdan bir daha deyirəm. Autizm sindromlu uşaqları olan valideynlər, xahiş eləyirəm övladınıza güvənin, onun potensialına güvənin. Mən demirəm ki, o çox yanlış bir fikirdir ki, Autizm sindromlu uşaqlar əqli geriliyi yoxdur, ancaq illəri zəka odurlar. Elə bir şey Hı. yoxdur. Hı. Gördüyümüz kimi, bəlli bir vaxtda başlayırlar normal reabilitasiyaları və artıq normal məktəbə gedirlər, sinif yoldaşları olur, hamı kimi yaxşı bildiyi fənlər olur, bilmədiyi, bütün uşaqlar kimi çox sevdiyi müəllimlər olur, sadəcə çox hörmət etdiyi müəllimlər olur və öz qərarlarını özləri verə bilirlər. Heç kim Yusufa deməyib ki, sən Hı. Kompyuterdə usta olacaqsan, Əməd mühəndis hmm. olacaqsan. Əvvəl leqolardan nələrsə düzəldirdim, sonra nə isə söküb yığırdım, çox qəşəng bir şəkildə özüm nə isə belə xarab edirdim, hətta bir oyuncağa əşyaları verirdim, çox qəşəng və onu artıq indi halhazırda inanın sizinlə bərabər məndə öyrərirəm ki, onu artıq kompüter səviyyəsində çatdırıb ki, hmm. mən kompüter mühəndisi olacağam. Dostların varmı? Yusuf. Bəli. Neçə dostun var? Mənim 5-6. 6 dostum var, maşallah. Nəyə nişsizsiz? Siz belə futbol oynayırsınız məktəbdə. Hansı idmanla və yaxud da ki boş vaxtlarda gedirsiniz orda? Çevirsənmi futbol oynamağa? İndiki uşaqlar çevirə. Amma heç futbol oynaya bilmirdim. Mən o vaxt hər zaman məni qapıcı qoydular və oradan da sonra çıxıb <laughs> maşallah. Hələ də hələ də yəni bəlkə də tək yerliyyəyə kişi cinsindən mənsub İnsanların hamısının bir araya topsan, toplasan bütün kişilərin arasında çox az saylı futbolu bəyənməyən insanlar var. Bəyməmək deyil də, amma öhtəsinə gəlmədi bir kompleks var. Sən şanslısansa bu arada. Mən. Sən bəyli xeyir, hə ancaq bu cavabları versin, bir rahat şəkildə bir fikirlərini dey görək. Bax burda valideynlərin bax səni izləyirlər evdə oturublar. Nə deyirsən onlara? Uşağım həyəcanlanır, bən onlar olar və gedəcəksən deyəcəklər ki, getmişdin, televiziyaya çıxmışdın. Niyə danışmırdın? Niyə bizə bir söz? Bir salam göndər evdəkilərə. Sən. Hə, belə. <laughs> Qısa olaraq salam. Tamam. Ə əslinə qalsa burada əsas mahiyyət ondan ibarətdir ki, göz təması və adekvat suallara cavab vermək. Yeni məkan, sosiallaşma, yeni insanlar. Və inanılmazsız, hələ ə yeni yeni efirə çıxanda biz böyüklər də bir insanüstü dərsləmə canlı efirdə bir həyecan olmalıdır. Yusuf sən hələ suala cavab verdinsə onun özü də bir e, yüksək bir işarədir deyə bilərəm. Və Yusufa və məlumatla onu dedim ki, yəni autizm ilkin əlamətləri yox. Autizm spektr pozğunluğu səhtdə diaqnozu qoyulmuşdur. Təkrar edirəm. Bunu ona görə deyirəm ki, valideynlər ümidli olsunlar, valideynlər inamlı olsunlar. Valideynlərinin sayəsində mənim də dəstəyimlə Yusuf bu gün maşallah göz qabağındadır. Hı -hı. İndi valideynlərə də sizin tövsiyələrinizə alağ, Ayşən xanım. Valideynlərə tövsiyəm odur Yusufun ki, bu, Yusufun tim salında Yusufun da valideynləri bizi izləyirlər. Əlbəttə ki. Yəqin yox, dəqiq izləyirlər. Hı -hı. Bütün valideynlərə, eee, ən ə, bayaq verilmiş gedə-gedəsinə dedim, bir də təkrarlayiram. Çox xahiş edirəm, övladlarınıza maksimum eyni davranın. Yəni hansısa bir övladınıza harasa getməyə qadağa qoyursunuzsa, müəyyən məhdudiyyəti olduğunu düşündüyünüz, övladınıza da əgər lazımsa eyni qadağanı qoyun. Yaxşımı? Yəni ay bu biraz belə kobud cümlə olacaq. eee Hı -hı. Bu uşağım autizmlidir. O onu, onu ağlamaq olmaz. Bu uşağım autizmlidir. Sən ona nə istirsə yesin. İnanın ki, övladınıza yaxşılıq elənmirsiniz. Çünki autizm, təkrarlayıram, dünyada o sindromlardan da hətta yeganə sindromlardandır ki, tumarı sevmir. Və mən ona görə əlimi qoymuşam bura. <laughs> Bayaqdan görürəm ki, o, o problemdə yoxdu Yusufun. Toxunma. Bəli, toxunma problemi var idi. Ki vaxt var idi, toxunma yaxın. problemi var idi. Üçüncü şəxslərin olduğu məkanlarda qətiyan özünü yaxşı hiss edə bilmirdi. Adaptasiya olma problemimiz var idi. Aqressiv davranışlarımız var idi. İndi nənəsi ilə o qədər gözəllik yola gedir. Vaxt var idi, nənəsi ilə heç bir şəkildə yola getmirdi. Bir də və sahir və sahir. Bir, bir çox qısa bir Buyur. sual verəcəm, amma çox qısa cavab verə. Qızlar oğlanlar arasında rast gəlmə tezliyi Oğlanlarda daha çox rast gəlinir, qızlarda daha az. Və bir dəndə onu istirəm vurğulayım ki, mənə bu yaxınlarda bu sualı verdilər. Çünki qaldım praktikamdan əsaslanaraq cavab verdim ki, sual verdilər ki, qızlarda daha çox gedir, daha tez gedir, bədə təhsil prosesinin nəticələri yoxsa oğlanlarda? Oğlanlarda. Mhm. Təşəkkür edirəm. Xatırladıram studiyamızın qonağı Birlik Psixoloji Mərkəzinin rəhbəri defektoloq loqopediy Tarxanxanə Necəfova idi. Biz isə qısa aradan sonra fərqli bir mövzuya davam edəcəyik.